Müğənni Afaq Aslanla aparıcı Vüsalə Əlizadə arasında qalmaqal yaşanır. Big Az xəbər verir ki, ötən gün Vüsalənin reklamı ölən silikonlu gözəlçələr Azərbaycanın adını batırmayın sözlərinə Afaq'ın cavabı çox çəkməyib. Belə ki, Afaq Instagram hesabında post paylaşaraq Vüsalənin ünvanına təhqirlər yağdırıb. O, fotosunu paylaşaraq sözün buradan şərəfini, mənliyini, ləyaqətini və qürurunu itirmiş hansı yuvanın quşu olduğu bəlli olmayan, haqqımda bildi-bilmədi fikirlər səsləndirən şəxsiyyətsiz teleaparıcıyadır. Nəzərinə çatdırım ki, sən bu ölkədə haqqımda fikir səsləndirə biləcək və namusdan qeyrətdən danışacaq ən axırıncı adam ola bilərsən mənim üçün. Bunu unutma. Allaha şükür, mən hələ ki subay qızam. Nə toyla, büsatla ərə getməmişəm, nə də ərim məni otel otaqlarında, həclərin bağlarında, başqa yataqlarda tutub istifadəyə yararsız bir əşya kimi küçələrə atıb, üstümə iki arvad alıb, mənə göz dağı verməyib. İkincisi, sənin ürəyində zərrə qədər olsa, vətən, torpaq sevgisi olsa, kim Kardaşyan kimi erməni qanı daşıyanların, Azərbaycanı dünyaya işğalçı bir dövlət kimi bəyan edənlərin qarşısında dilivi uzun eləyib, haqq səsivi uzadarsan, mənim qarşımda yox. Sənin kimi vətən, torpaq sevgisindən mərhum olmuşların dili elə ancaq öz vətəninin vətəndaşlarına uzana bilər. Allah bizi ilk növbədə özümüzü içimizdən yeyib bitirən sənin kimi qanı xarablardan sonra düşmənlərimizdən qorusun. İmkanın olanda heç bir aynanın qarşısına aylıq 800 manat aparıcılıq maaşı ilə altımda sürdüyüm Porsche-ni və eferlərdə bəh-bəhlə reklam eləyib xalqın gözünə soxduğum bağ evini hansı pullarla və kimlərin hesabına almışam deyə özün özünə sual ver. Namusdan qeyrətdən dəm vuran dilin mənim qarşımda uzansa da, bəlkə vicdanın qarşımda susar o zaman, sözlərini yazıb aparıcını biabır edib.